Baxın buna. Bu kimdir? İndi danışacağam. Yaxın oturun. Bu çox tanınmış və məşhur adamdır. Çünki o bütün keçmiş Sovetinin boxasından qalmış ən məşhur komandasının oyunçusu idi. Hansı ki, öz istedadını göstərdi cavanlıqda. Və 1994-cü ildə Universiteti bitirən kimi jurnalistiyaya baş saldı və Sport Express qəzetində çalışıbmış. Elə o illərdə onun diqqəti bizə çatmışdır. O illərdə hansı ki onun işinə KGB nümayəndələri baxırdılar və Heydər Əliyevin göstərişlərini yerinə yetirirdilər. Elə 1998-ci ildən o Sport Express qəzetində öz fəaliyyətini başladı və o əsas illər ki Heydər Əliyev AFFA-ya və Azərbaycan futboluna zərbələr vurmağa başladı. Yəqin ki, yaşlı nəslin nümayəndələrin yadındadır ki, o vaxtlarda necə Fuad Musayevin maşını boz rəngli DUX ekskavatordan asılıbmış. Və bütün Bakı bunları AzTV ekranından görürdülər və böyük dava qırğın başlanmışdır. Fuad Musayev tək olmuşdur. Amma Heydər Əliyevin ətrafında bütün intellektual, görkəmli, bacarmış və hayasız adamlar yığılmış. Hansılar ki, öz övladlarımızı, ölkəmizi, qeyrətimizi bu erməni pərəst, satqın, Azərbaycanın düşmənlərinin ayaqlarının altına bütün ölkəni satıbmış və Azərbaycan futbolunu da oralara gedən yolu da gözləyirmiş. Futbola hücumlar başladı və Golbagovun gör, təsirin altında cür-bəcür gizli planları həyata keçirirdi. Amma dözmədilər. 2001-ci ildə Azərbaycan Slovakiyanı udubmuş. 2:0 rəqəmlə Və Türkiyə Dünya Çempionatında hansı ki Cənubi Koreyada keçirildi, iştirak etmək üçün imkanları qazandı. Və 2002-ci ildə Türkiyə 3-cü yeri tutaraq 1-ci dəfə dünya çempionu oldu. Bu qələbə Türkiyədə və Azərbaycan da çox böyük həvəslə qeyd edildi. Təşəkkürlər. Qayıdaq bəri illərə. Necə Azərbaycan futbolu o yolu keçdi. Hansı təzyiqlərin altında və hansı maneələr və təhlükələr bu yolun arxasında dayanırdı? Bəli, 2000-ci ildə biz tanış olmuşuq. İnternet öz böyük inkişafı başlamışdı və əsas döyüşlər sosial şəbəkələrdə də olmuşdu. Siz də tanış olun. Yəqin ki, bu foto sizə tanış olacaq. Və bu tipping adını bilirsiniz. Bəli, bu adam Rovşan Askerovdur. Hansı ki, indi Bakililər saytına Elxan ya Ecxan kimi tanıdırlar. Və dünən məni bir dəfə də internetdən qovdu. Amma bu gorbağorun iti bilmir ki, mən yaxşı bilirəm və indi də sübut etmək istəyirəm ki, o həmin Elhandır ki, Hansından biz çox möhkəm mübahisələr edirdik 2000-ci, 2001-ci, 2002-ci illərdə. Və bütün mənim yazılarımı Azəri futbol saytında, harda ki mənim nickim Romans olmuşdu. Onun KGB dostları da, həmkarları da, özü Heydər Əliyev də və ayrı tərəfindən AFA işçiləri, AFA-nın təşkilat komitəsi və Fuad Musayev oxuyurdular. Onlar bilmirdilər kimdir o? Romans belə yazır ki, onları qoz qabına salır. Və bütün danışıqlardan, mübahisələrdən və onların ehtiyacsızlıqlarından, təzliqlərdən qalib olurdum və elə də oldum. Azərbaycan qalib gəldi, Türkiyə qalib gəldi və onlar indiyədən bütün dünyanın gözlərindən çox aşağı düşdülər və öz ehtiyacsızlıqlarla elə də mərh olunacaqlar. Kim idi onun Rovşan Askerovun yanında? Əlbəttə Elnur Bayimov. O da ora da tapşırıqlarını yerinə yetiribdi. Və Sarxan Qaşımovla birlikdə mənə hücum edirdilər. Onlar da keçdilər saytlara. Astrop 600 dəqiqə, Dispute və Bakı 665 Hansınlar ki Moskvadan Lavrovun şəxsən altında idarəçilik olunur. Və gələn videolarda onların hamısının peçinə odun salacam.